Salam, hər vaxtınız xeyir kanalımızın dəyərli izləyiciləri. Mən Seymur Rəfiyev, hər birinizi salamlayıram. Bu günlərdə sizlər üçün, ibtidai sinif müəllimləri üçün həm sertifikasiyaya hazırlaşanlar, həm MİQ-a hazırlaşan müəllimlərimiz üçün 10 sual, 10 qayda. Hər bir sual bir qaydadan ibarətdir. Müxtəlif mövzulardan hazırlanmış 10 sualın izahını verəcəm. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video izahlardan xəbərdar olasınız. Əgər ki, video dərslərimiz üçün və canlı dərslərimiz üçün maraqlanmaq istəyən ibtidai sinif müəllimləri, sertifikasiyaya, MİQ-a hazırlaşan müəllimlər 051-644-3154 nömrəsinə yazaraq dərslərimiz haqqında məlumat əldə edə bilər. Onlayn şəkildə Zoom proqramı üzərində dərslərimiz keçirilməkdədir hazırda. Sertifikasiya hazırlaşan müəllimlər üçün istəsəniz qeyd elədiyim nömrədə WhatsApp və zəng açaraq dərslər haqqında məlumat əldə edə bilərsiniz. Keçək birinci suala. Deməli, 34.424 ədədində 4 rəqəmlərinin mərtəbə qiymətləri ilə mərtəbə vahidinin cəmini tap. 34.424. Birinci mərtəbə vahidi deyəndə, birinci mərtəbə vahidi deyəndə, 4-ün mərtəbə vahidi təklikdə dayanıb, deməli, olacaq 1. Növbəti 4-ümüz yüzlükdə dayanıb, olacaq 100. Gəlin ayrı-ayrılıqda yazaq bunu. Tam rahat olsun. Deməli, 34.424. 4-ün mərtəbə vahidi 1-dür. Növbəti 4-ün mərtəbə vahidi 100-dür. Bu isə minlikdə qalıb. Olacaq 1000. Sonra mərtəbə qiymət deyəndə artıq tapdığımız mərtəbə vahidlərinə 4-ləri vuracaq. Mərtəbə vahid deyəndə indi növbət üçün 4-ü 1-ə vuranda 4. Sonra bu 4-ü 100-ə vuracaq, olacaq 400. 400. 4, 400. Bir də minlikdə qaldığına görə 4000. Sonra bizdən nəyi tələb eləyir? Bunun ikisini bir yerdə cəmin. Toplasaq 4-ün üstünə 1 gələndə 5. Sıfırlar gələcək bura. 4-ün üstünə 1, 5. 1 üstə də 4, 5. Demək, olacaq burada 5505. Mərtəbə vahidi ilə mərtəbə qiymətinin cəmi neçə oldu? 5505. Keçək növbəti sualımıza. Yaş məsələlərinə aid olan bir sual tipidir. Deməli, deyir Vüsal babasından 6 dəfə kiçik, qardaşından 2 dəfə böyük, bacısından isə 2 dəfə kiçikdir. Onların yaşları cəmi 133 olarsa, Vüsal və qardaşının neçə yaşı var? Deməli, yazırıq Vüsal, bacısı, qardaşı, babası. Deməli, Vüsal babasından 6 dəfə kiçikdir. Qardaşından 2 dəfə böyük, bacısından isə 2 dəfə kiçikdir. Bacını x götürərəm. Qardaşından 2 dəfə böyükdürsə, qardaşı 2x götürürəm. 2x. 2x. Deməli, Vüsal qardaşından 2 dəfə böyükdür. Qardaşı yazıq x. Vüsalı yazaq 2x. Bacısından isə 2 dəfə kiçikdir. 2 dəfə kiçikdirsə bunu 2-yə vuracaq. Olacaq, bacısı olacaq neçə? 4x. Babasından isə 6 dəfə kiçikdir. Demək, Vüsaldan neçə dəfə böyükdür? 12 dəfə böyükdür. Yazaraq 12x. İndi x-ləri toplayaq. 12x, 4x, bu da 2x. Bir yerdə 19x bərabərdir 133-ə. 133-ü də 19-a bölsə 7 düşəcək. Demək, 1x-i tapdıq 7. Bizdən də soruşur, Vüsal və qardaşın neçə yaşı var? Vüsalın özü 2x-dir, qardaşı da x-dir. Oldu 3x. 3x-i 7-yə vurarıq. 21.
Sualla qardaşın yaşları cəmi neçədir? 21-dir. Keçək növbəti sualımıza, üçüncü sual. Üçüncü sualda bizə deyir ki, bir cüt zər atdıqda düşən xallar hasilinin 12-yə bərabər olması ehtimalını tapın. Deməli, bir cüt zər atanda məxrəcdə yazacaq mümkün hallar 36. İndi bizə 12 verən hansılardır? 2 ilə 6 verər 12. 6 ilə 2 verər. 3 ilə 4 verər. 4 ilə 3 verər. Deməli, 1, 2, 3, 4 hal. 36-da 4. Bu da ixtisar edəcək 4 elə. 9-da 1 qalacaq. Deməli, hasilin 12 olma ehtimalı neçədir? 9-da 1-ə bərabərdir. Növbəti sualımız sahə vahidlərinə aid olan bir sual tipidir. Deməli, deyir ki, 6 hektar üzərinə gəl 3 ar çıxılsın 50.000 desimetr kvadrat. Bərabərdir metr kvadratla ifadə edin. Birincisi, 6 hektarımız çevirsək ara olacaq 600 ar. Sonra 3 ar varsa burada toplarıq olar 603 ar. Metr kvadrata keçirdiriksə bunu, metr kvadrata keçirdiriksə, ardı artıq. 2-dən 0 atarıq, 100-ə vurarıq. 60.300 metr kvadrat. Bundan isə 50.000 desimetr kvadratı çıxmaq üçün, birinci bu desimetr kvadratı nə edəcəyik? Metr kvadrata keçirəcəyik. 50.000-dən 2-dən 0 siləcəyik ki, buradan 2 sıfır siləcəyik, qalacaq 500 metr kvadrat. 500 metr kvadratda 60.300-dən 500 metr kvadratı çıxacaq, qalacaq. Deməli, burada da qalacaq. 0 gedəcək, 0. Buradan 1-in veririk. 13-dən 5 çıxanda qalacaq 8. Burada qalmışdı neçə? 9. 9-u bura verərik. 5, 6-dan da 1-in çıxmışdıq. 5. 59.800 metr kvadrat. Keçək növbəti sualımıza. Növbəti sual tipi. Deməli, 5-ci sualdır. Taxta ağac məsələlərinə aid olan bir sual tiplərindir. Deyir, düz xətt üzərində bərabər məsafə ilə qeyd olunmuş 17 nöqtə arasında 48 santimetrdir məsafə olarsa, 11 nöqtə arasındakı olan məsafə neçə santimetr olar? Əgər ki, 17 nöqtə qeyd olunubsa, biz aralarını sayını tapaq. 17-dən 1 çıxarıq, 16 ara. 48-dən 16 ara 48 isə 48-i bölərik 16-ya. Olacaq 3 santimetr. 2 nöqtə arası 3 santimetrdir. 11 nöqtə deyirsə 11-dən çıxarıq 1-i, qalacaq 10 dənə ara. Və 10-u da vurarıq 3-ə, olacaq 30 santimetr. Bizdən də neçə santimetr olduğunu soruşur, 30 santimetr. Sonra keçirik 6-cı suala. 6-cı sualda görək bizdən nə soruşur. 6-cı sualda deyir ki, şagird partalara 2-2 əyləşsələr, bir nəfər ayaq üstə qalar. 5-5 əyləşsələr, 4 parta boş qalar. Neçə parta var? Deməli, əgər ki, şagird əyləşirsə, partaların sayını biz bilmirik. Parta bərabərdir x-də. 2-2 əyləşsələr yazıram 2x. Bir nəfər ayaq üstə qalar, üstünə gəl 1, bərabərdir. 5-5 əyləşsələr, deyir ki, 4 sıra boş qalar, 4 parta boş qalar. Yazıram 2x üstə gəl 1, bərabərdir 5x minus 20. 5x-dən 2x-i çıxarıq qalar 3x, bərabərdir. 20 ilə də 1 toplayanda 21. 21-i də 3-ə bölsə, x bərabərdir 7. Partaların sayı 7-dir. Əgər şagirdin sayını soruşsa, istədiyimiz tənliyin yerində yaza bilərik. Məsələn, yazarıq 7-ni vurarıq 2-yə, üstünə də 1 gələrik, 15 şagird.
Keçək növbəti sualımıza, ən çox istifadə olunan sual tiplərindəndir. Deyir, Aysel 4 kitab alarsa 64 qəpik artıq qalar. 9 kitab alarsa 56 qəpik çatmaz. Bir kitab neçəyədir? Deməli, Aysel'in alacağı kitabı biz bilmirik, x ilə qeyd edirik. Əgər ki, 4 kitab alırsa, 4 olsun x, əlində artıq qalan pul 64 qəpikdir. Yox, əgər 9 kitab alarsa, 9x, 56 qəpik çatmır, minus 56. 9x-dən 4x çıxanda 5x qalır. 54 ilə 56 ilə də 64-ü toplasaq 120. İndi baxaq, x də bərabərdir. 120-ni 5-ə bölürük 24 qəpik. Yəni Aysel'in ala biləcəyi kitabın qiyməti 24 qəpikdir. Əgər ki biz burada Aysel'in pulunu soruşsa, onda 24-ü 4-ə vurub üstünə də 64-ü gələrik ki Aysel'in pulunu çıxar. Növbəti sualımız 8-ci sualdır. Ədədi ortaya aid olan bir sual tipidir. Bizə deyir ki, rəqəmləri müxtəlif. 3 müxtəlif 2 rəqəmli ədədin ədədi ortası 16-dır. Ən böyük ədədi tapın. Burada birincisi 2 rəqəmli ədədlərdən söhbət gedir və 3 ədəddən söhbət gedirsə, 3-ü vuraraq 16-ya 48. Yəni A ədədi üstlərinə gəl B ədədi, üzərinə gəl Z ədədi bərabərdir 48. İndi bizdən soruşur ki, rəqəmləri müxtəlif 3 müxtəlif 2 rəqəmli ədəd. Rəqəmləri müxtəlifdirsə, birincisinə 10 götürürəm, 11 götürürəm məriz, növbəsinə 12 yazaram ki, bu birisi böyük ədəd alınsın. 48-dən çıxaram 10-u, çıxaram 12-ni, bərabərdir 20. 26. 26. Cavabımız olacaq 26. Növbəti sualımız ən çox istifadə olunan sual tiplərindən biridir. Yenə kater məsələləri, teploxod məsələləri. Deyir ki, teploxod 3 saata çayın axınına qarşı, 4 saat durğun suda, 5 saat isə çayın axını ilə getdi. Teploxodun durğun suda sürəti 20 km böl saat, çayın axma sürəti isə 3 km böl saatdir. Teploxod cəmi neçə kilometr yol getmişdir? Birincisi, teploxodun öz sürəti verib bizə 20. Çayın da sürətini verib bizə 3 km böl saat. Əgər ki, axına qarşı deyirsə, o zaman 20-dən çıxarıq 3-ü, neçə saat deyir? 3 saata, vuraraq 3-ü. 17, 17-ni də 3-ə vuranda 51 km axına qarşı gedib. Sonra deyir ki, durğun suda 4 saat gedib. Durğun suda teploxodun öz sürətidir. Və ona görə 20-ni vurarıq 4-ə, 80 km. Növbəti hissədə isə bizə deyir ki, 5 saat çayın axını ilə gedib. Onda 20-nin üstünə gələrik 3-ü, vurarıq 5-ə. 23, 23-ü də 5-ə vuranda 115 km. Cəm neçə kilometr gedəcək? 51, üzərinə gəl 80, üzərinə gəl 115. Və toplamda eləyir 246 km. Cavabımız olacaq 246. Növbəti sualımız 10-cu sualdır. 10-cu sualda deyir ki, günün keçən hissəsi qalan hissəsindən 5 saat 40 dəqiqə çoxdur. Hazırda saat neçədir? Biz bilirik ki, bir günümüz 24 saatdan ibarətdir, bir sutkamız. İki hissədən ibarət olur günümüz. Keçən hissə və hazırda qalan hissə. Keçmiş və qalan. Deyir ki, günün keçən hissəsi qalan hissəsindən 5 saat 40 dəqiqə çoxdur. Qalanı x yazıram, keçmişi x plus 5 saat 40 dəqiqə yazıram. Və bunun cəmi 24-ə bərabərdir. Toplayaram 2x üstə gəl 5 saat 40 dəqiqə bərabərdir. Biz normalda yaza bilərik 24.00. Amma bu dəqiqə olanda yaza bilərəm ki 23.60. Bizim üçün heç bir şey dəyişmir. Yəni bu normalda 24 saat deməkdir. 2x bərabərdir. 60-dan 40 çıxırsan, 20 qalır. 23-dən də 5 çıxırsan, 18 qalır.
Saatımız 18:20'dir. 2-yə bölsək, hər tərəfi birincisi saatı bölərik. X bərabərdir 9. Növbəti 20-ni də 2-yə böləndə 10. X-imiz qalan saatımız 9 saat 10 dəqiqədir. Amma hazır ki, saat deyəndə həmişə keçmişdəki yerə aparıb yazarıq. Və keçmişdəki yerdə 9-un üstünə 5, 40 gələrik. Oldu 50 dəqiqə. 9 üstə də 5 gələndə 14. Hazır ki, saatımız olacaq 14:50. Əgər ki, bu tipli videoların davamlı izahını istəyirsinizsə, kanalımıza abunə olun. Şərhlər bölməsində hansı sual formasından çətinlik çəkdiyinizi qeyd edin, biz sizə dəstək olaq.